Qarabağdaq, latınca pahala krokoraks karbo. Bu quş dəniz və adaların, ha bilə çaylar və göllərin sahillərində yuvalayır. Çilo yarım, iki çoloya qədər çəkisi var. Fevralda və mayda yuvalayır. Yemək üçün dərsini soyduqda və sirkədə bicizə saxladıqda yararlıdır. Ovlanması kifayət qədər çətindir. Yaralarını asan sağaldır. Onu öldürmək üçün 4-5 nömrəli qırma gərəkdir. Başdan bu səsküyə alışmaqda çox çətinlik çəkdim. Sahildə maşınların hərəkəti səhərdən ta gecə yarısına qədər səngimir ki, səngimir. Nə yaxşı ki, bir zamanlar özüm həmin yerlərdə olmuşam. Yoxsa bütün bu hay-küydən sonra yer üzündə sakitliyin hökm sürdüyü məkanların həqiqətən də mövcud olduğunu təsəvvür belə edə bilməzdim. Lakin həmin yerlərə get-gedə daha da nadir hallarda rastlanır. İnsan hər yerə soxulub, özü ilə birlikdə öz səsküyünü də apardı. Bizim körfəzdə də eynən belə oldu. Hələ balıq azaldı, sonra bizim yaşadığımız məkan. Nəticədə başqa yerlər axtarmalı olduq. Bu diyara da yer seçmək üçün uçub gəldik. Sadəcə bir onda yanıldıq ki, insan hər yerdə insandır və quş gördükdə beyninə elə bircə fikir gəlir, necə ovlasın və necə yesin. Elə buna görə idi ki, qamışlıqda gizlənən ovçu tüfəngdən ataraq məni yaraladı. Bax, bu köylü şəhərin tən ortasına, 33-cü işıq dirəyinin yanına beləcə gəlib düşdüm. Bu cür dirəklərdən sahilin hər iki tərəfində çox var. Bura qədər 33-ü və yəqin ki, burdan ikinci başına qədər də yenə 33-ü dikilmişdir. Qağaylardan fərqli olaraq, ki balıq ovundan sonra dincəlib yenə uça bilirlər, mən uçmaq imkanından əbədiyyən məhrum olmuşam. Məgər heç vaxt uçmayan insan məni anlaya bilərmi, xüsusilə də məni uçmaqdan məhrum edən adam? Üçüncü həftədir ki, burada tamamilə tənhayam. Soydaşlarım ovçuların qorxusundan başım üzərindən elə yüksəkdən uçurlar ki, səsimi belə yetirə bilmirəm. İnsanlar isə məni ümumiyyətlə sezmirlər. Onlar heç bir-birlərini də görmürlər sanki. Hamısı harasa tələsir. Bax, elə bu qaçışanlar, bu ana balada. Mənə heç kimin vaxtı yoxdur. Bəlkə belə yaxşıdır. Kim bilir, məni görsələr, ürəklərində hansı şər niyyətləri baş qaldırar və məni hansı təhlükəyə düçar edərlər. Deyəsən, üzü bu tərəfə inirlər. Bəlkə məni görmədilər. Yenə də şükür ki, daş atmaqla qurtuldum. Silahları yox idi, yoxsa məndən gülləni əsirgəməzdilər və sonra ziyafət süfrəsində ovladıqlarını ləzzətlə dadacaqdılar. Gərək burdan uzaqlaşım. Silahlanıb yenidən üstümə gələ bilərlər. Müvəqqəti qayığın köhnə dayanacağına gedəcəyəm. Suyun dərəcəsi hələ də kifayət qədər yüksəkdir və zənnimcə üstünə çıxmağı bacararam. İndi isə təhlükəsizlik istirahət fürsətindən istifadə edərək qanadlarımı qurudacağım.
Şükür ki, bu qayıq dayanacağının pillələri köhnəliyindən çürüyüb. İnsanlar yanıma gələ bilməzlər. Körpüdən kiminsə məni görəcəyini düşünmürəm. Onlar orada da adəti üzrə öz ağır qayğılarına qapılaraq ora-bura şütüyürlər. Payızın bu yarpaqları kimi hamı harasa tələsir. Hamı məndən savayı. Başım üzərində boşuna qanat çalırsan, dostum. Mən səninlə birlikdə uçaraq gedə bilməyəcəyəm. Mən artıq heç vaxt uça bilməyəcəyəm. Boş yerə vaxtını itirmə. Həm də bura sənin üçün də təhlükəlidir. Mənim qırılmış qanadımı görmürsən bəyəm. Vaxtında uç, get, dostum. Bizimkilərin hamısına salamımı yetir. De ki, uça bilməsəm də, xəyallarımda onlarla birlikdə külək kimi azad və qürurla süzürəm səmada. Əlvida, dostum. Gedim balıq tutum, həm də öz məskənimə göz gəzdirim bir. Bəlkə təhlükə oralardan soğuşub artıq. Bu balıqçı hardan peyda oldu görən? Xeyr, hələ qayıtmaq olmaz. Gözləsəm yaxşıdır. Getmək istəyir deyəsən. Kefi yoxdur, heç nə tuta bilməyib yəqin. Axşam olmamış və günəş batmamış qanadlarımı qurudacam. İndi yeganə dostum bir tək günəşdir. O səxavətli və ədalətlidir. Ayrı seçkilik etmədən ham üçün əsirgənməzdir. Mənə düşmən gözü ilə baxan aləmdə yeganə havadarımdır. 33-cü işıq dirəyinə tərəf bu cür təkidlə gəlməkdə qəsdin nədir? Sənin burada nə işin var axı? Çayın sahilində nəyin azıb? Məni həyatımdan məhrum etmək üçün axtarırsan bəlkə. Sənin soydaşların buna cəhd etdilər. Fəngi hansı qoynunda gizlədibsən? Yəqin düşünmədən çıxarıb atacaqsan, deyilmi? Başıma çağıra qılmaq vaxtıdır. Xeyr, bu ola bilməz. Sən mənə yemək atırsan. İnsanın belə davranacağını güman edə bilməzdim. Sən yəqin bu evin mənzillərindən birində yaşayırsan və ya bu pəncərədən, ya bu pəncərədən, yaxud da bu pəncərədən mənə göz qoyursan. Yəqin ki, mənim heç də ürək açmayan idmani formada olmağım gözündən yayınmayıb və mənə kömək etməyə gəlibsən. Məni bir şey qayğılandırır. Aşağı niyə inmirsən axı? Yəqin, mənim qeydimə qalırsan. İstəmirsən ki, sənə öyrəşəm, sonra bundan başqaları istifadə edə və məni tuta. Görürəm ki, öz soydaşların barədə sən də yüksək fikirdə deyilsən. Ancaq əgər sən
bir adam belə ləyaqətli davrana bilirsənsə, deməli bu başqaları üçün də mümkündür. Onlara mane olan nədir axı? Bəlkə bunu bərabər düşünək, qardaş. Ancaq sənin düşünməyə vaxtın yoxdur, bilirəm. Mənim isə bunun üçün bol-bol vaxtım var. Gecə düşdü, tənhalıq mənə artıq bir o qədər də əziyyət vermir. Artıq bilirəm ki, bu şəhərdə tək də olsa bir adam yaşayır, hansı ki mənə ürək yandırır. Ola bilsin ki, onun mənzilinin pəncərəsi bax, bu olsun. Ola bilsin ki, bax, bu, yaxud bu. Əsas olan bu deyildir. Əsas olanı odur ki, mən insanın dəstəyini hiss edirəm. Vaxtında çıxey günəş, ey kainatın ən böyük işıq saçanı, öz can bəxş edən işığını aləmə yay. İstəyirəm soydaşlarımın süzdükləri səmanın göyüşələrini yenə görəm. Mən ki, onların ayrılmaz bir hissəsiyəm və həmişə belə olaraq da qalacam. Bu nə baş verir belə? Yenə atəş, yenə ovçuluq. Məgər indiyə qədər verilən qurbanlar bəs deyilmi? Nə vaxtacan, nə vaxtacan? Sənə çox minnətdaram, dostum. Sənin sayəndə insanlara qarşı bəslədiyim fikrim dəyişdi. Ancaq yenə də bu şəhərdə qala bilmərəm. Mən soydaşlarımın olduğu yerə gedirəm. Doğrudur üzərək, amma yenə də gedəcəm. Əlvida, dostum. Kim bilir nə vaxtsa insanların əksəriyyəti sənin kimi olacaqlar və biz də bu şəhərin üzərindən bir evimiz üstündən keçər kimi uçub keçəcəyik. Qarabağda, Laçınca Pahala Kro Kroks Karbo bu quş iri koloniya şəklində başqa koloniya quşları və heyvanlarla birlikdə yuvalayır. Yuvalarını ağac, kiçik adacıqlar və qayalar üzərində budaqlardan və otlardan qururlar. Uçarkən Qarabağdağın silüeti uzun qanadları, boynu və quyruğu xaç şəklini alır. Siz ovçunun gündəliyi verişini dinləyirdiniz. Gələn görüşlərə dək.